Tamam. Yaxşı, demək gəl raytinqa baxaq, sonra baxarsan da o kitaba. Demək, Neyin qız anası ilə birinci şəkildə gedirlər bazara tərəvəz dükanında ola bilər, fərq yoxdur. Məsələn, birinci deyirsən ki, evdə yemək azalmışdı, ərzaq azalmışdı. Ana ilə anası, artıq nədirsə də, qıza ad, hər hansı bir ad verə bilərsən. Qızla anası gedirlər, deməli, tərəvəz dükanına, çünki burada tərəvəzlər var. Hədə bunlar tərəvəzdir. Tərəvəz dükanına gedirlər, bir neçə tərəvəz alırlar. Bunları adı ilə də çəkə bilərik. Sonra nə edirlər? Aldıqları deməli, malların, eş, yeməklərin, ərzaqların pulunu ödəyib geri qayıdırlar. Yəni qısaca belə bir şey yazdırıq, amma biraz tarşayacağıq ki, sözləri uzadaq. Məsələn, nə deyə bilərik? Bunlar qalın paltarcı yeni. Məsələn, payız idi deyə bilərik rahat bişəklə. Şey ya da yaz idi deyə bilərsən. Fərq yox, çünki ağaclar falan da var axı burada. Tamam, yaz fəsli idi deyərsən, birinci. Qoy birinci ağlımızda qurduq da, nəyin nə el demək bunlar? Evdə ərzaq azal az idiyə az olduğu üçün anası ilə gedirlər tərəvəz dükanına. Daha sonra oradan bir neçə tərəvəz alırlar. Ee, ondan sonra ödənişini e, aldıkları ərzaqların pulunu ödəyib evə geri qayıdırlar. Belə bir esse yazırıq. Okay. Yaxşı, demək bir dəqiqə gözlə. Başlayaq. Birinci nə deyirik? Fəsli qeyd eləyə bilərik ki, ağurlar yaşılığından falan. Tuturam ki, məsələn payz payz deyim özüm də. Yaz fəsli idi, düzdür? It was spring. Dili dəyişim deyəcəm. Mhm. It was spring. Nəymiş? Yaz imiş. Və yaxud da ki indiki zamanda da yaza bilərsən. O qədər keçmişdə yazmışam ki, alışmıram. It is spring, məsələn, yaz fəslidir. Artıq indiki zamanda başlamışamsa, bütün hamısını indiki zamanda davam etməli, etdirməliyəm. Deyirəm ki, a, deməli, nə edirik? Evdə e, Ərzaq azdır. Az olduğu üçün anna və anası, ə, deməli, alış-veriş etməyə, yəni ərzaq almağa gedirlər evə. Tamam, belə quraq birinci. There no is no food at the home. Evdə heç yemək yoxdur, ərzaq yoxdur. So, buna görə də nə edir? Anna Anna and her mother və onun anası nə edirlər? Tərəvəz dükanına ərzaq almağa gedirlər. Demək, bizim mübtədamız Anna və onun anası idi. Gedirlər deyirəm. Xəbər budur, getmək. Yəni go. Hara gedirlər? Tərəvəz dükanına. Yəni go to the grocery. Aha, grocery, tərəvəz dükanına gedirlər. Nə üçün? Ərzaq almaq üçün. To buy some food. Biraz ərzaq. İstəsəm mən bu fudu dəyişərəm, yazaram sandwiches. Biraz tərəvəz almağa gedirlər. Yaza bilərəm, heç bir problem yoxdur. Okay. Tamam. Bunlar getdilər. Daha sonra nə yedilər? Daha sonra bir neçə ərzaq alırlar tərəvəzlərini dediyim kimi adlarını da yaza bilərsiz. Çünki görünür də orada bir dəqiqə şəkli təzədən qayıdaq. Bəzi tərəvəzlərin şəkli var məsələn burada. Tam aydın görünməsə də burada balqabaq falan var deyəsən. Tamam, görünmədiyi üçün yazmaya bilərsən, problem deyil. Amma yəni özümüzdən də əlavə eləsə heç nə olmaz. Tamam, sonra deyirəm ki, ə, bundan sonra onlar, yəni daxil oldular axı artıq giriblər marketə. Tamam. Onlar bir az tərəvəz ə, və ərzaq alırlar belədir tamam bundan sonra after that after that bundan sonra normalda afteri təkbaşına işlətmirdik ya then işlədirdik ya da ki after işlətsək gərək mürəkkəb cümlə olsun bir-birinə bağlılıq cümlələr amma mən sadə cümlə yazacağam after that bundan sonra onlar nə edirlər biraz tərəvəz və nə edirlər məsələ cüvərti alırlar tamam bunu yazaq qoy ə onlar deməli dey payıssam, alırlar desəm, pulu ödəməyini də bir də deyəcəm. İstəsəm deyirəm ki, onlar seçirlər, götürürlər və ə, sonda pulu ödəyirlər və yoxdaşı şey, alırlar deyəsən heç bir problem yox. Cəmi yenə də götürürlər yazaq. They take ya da choose seçirlər. Aha, nəyi seçirlər? Some biraz ə, vegetables vegetables and other food digər ərzaqları seçirlər ya da götürürlər ahan and və sonra nə edirlər onların pulunu ödəyirlər ödəmək pay pay e, yazacağam their money onların pulunu ödəyirlər və yaxud da şu, belə yaza bilərəm their money yazmasan o pay for them Oh, pay for nə isə ödənişini etməkdir. Pay for them vegetables and food. Kiçi bir yerdə onsuz da cəmli ifadə etsək, pay for them. Aha, onlar üçün ödəniş edirlər. Finally, sonda sonda ana və anası evə geri qayıdırlar. Belə yazaq. Tamam. Anna and her mother come back tam evə geri qayıdılar. Baxaq görə nə qədər sözdür. Sonra davamını gətirərik istəsə uzada bilər. 3 burdadır, 2 burda 5, 6, 7, 8, 9, 11, 13, 15, 17, 19, 21, 22, 24, 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 Bizə minimum 35 söz lazımdı. Biz 43 söz yazmışıq. Əla, hər şey yerli yerində. Bir dənə burada mürəkkəb, daha doğrusu, həmzinə sözlərdən istifadə etmişsiz sizə var. After that they choose some vegetables and other food. İstəsəm burada andi yazmayib, sadəcə nöqtə qoyub Ə davamda yazarsan ki, they, po, ıı, they pay for them. Demi də izah elədim ki, vegetablesnə fooda aiddir. Yəni bunları bir-birinə birlə bir yerdə əvəz etdiyimiz zaman dem alınmış olur. Son hissəsində həssində evə geri qayıtdılar yazır, bitdi. Başqa bir heç nə, başqa da heç nə yoxdur, yəni bununla bağlı. Yaxşıdır. Sualım var bununla bağlı. Yəni başa düşmədiyin hissə var?